Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. İrəvanın mərkəzində erməni biznesmenə məxsus avtomobil atəşə tutulub. Axaraz xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Məlumata görə, hadisə paytaxtın Xancıyan küçəsindəki Vernisaj bazarının yaxınlığında baş verib. Saat 0:40-da həmin rayonda silah səsləri eşidilib. Polis hadisə yerində 8 ədəd boş giliz aşkarlayıb. Range Rover markalı avtomobil isə Respublika meydanından tapılıb. Avtomobilin sahibinin adı açıqlanmayan biznesmenə məxsus olduğu bildirilir.